Dünən 8 martdan əlaqə də gəlmiş həşənbəsi idi axı. Kiçilərin əlinə də düşmüşdü fürsət, bir çoxu eyni şey edirdi. Qəqəş bayramı mübarək. Əyyək oğlansın, cəmaət baxır, bu nə zərafətdir. Qardaşım çərşənbəni deyirəm də, səninə başa düşdüm. Dünənki günümüz də belə keçdi. İndi bu zarafata edənlərdən birinin məni məhkəməyə verməsi yaxşıdır. Məhkəmə niyə? Çünki mən burada kiminsə videosunu götürüb onu şərh edirəmsə, üstündən neçə gün keçəndən sonra ya mənə zənglər gəlir ya da məktublar yazılır ki, səni məhkəməyə verəcəm. Siz nə haqlı mənim videomu götürmüsüz məndən icazəsiz? Siz xeyr ola məni tənqid edirsiniz. Mən sizi məhkəməyə verəcəm. Məni məhkəməyə verməkdən sə yola verin də. Sosial şəbəkədə public bir paylaşım edirlər. Ağzında public deyirsən. Sonradan da buna görə mənə tənqid edirlər ki, sən mən videonu götürmürsən. Əgər siz hər kəsə açıq bir paylaşım və ya uxta video paylaşırsınızsa, deməli bu artıq müzakirə açıqdır. Zaten paylaşdığının sosial şəbəkədə belə bir funksiya var. Komment yazmaq, rəy re bildirmək, repost eləmək və ya uxta TikTok-da duet çəkmək kimi bir funksiya var. Harda ki insanlar öz fikirlərini bildirə bilər. Bunu etməyə hamının haqqı var. Təbii ki, müəllifi təhkir etmədə. Amma bizdə elə deyil. Çünki bizdə fikir bildirmək istəyirsənsə, birinci zəng yeli bir viza almalısan. Qardaşım, sizin fikrinizlə razı deyiləm. Necənin razılaşsan? Onda məhkəmədə görüşərik ondu. Lampanı səhv bağlayırsan, balız oradan gəlir ki, məhkəmədə görüşürüz. Bu sözü də bunlar türk seriallarından öyrənə bilər. Yox, he public şeyi tənqid elədiyinə görə necə adamı məhkəmə ilə təhdid edə bilərsən? Mən tənqid eləmək üçün icazə almalıyam? Salam mən səy. Keçən dəfəki onun heç xoşuma gəlmədi ha. Ola sənə tənqid eləyim. Russiyan da başı qarışıb öz problemlərinə, Qara Qabadan sülh məramlar nəzarətsiz qalıb. Məhz sülh məramların olduğu yerdən erməni qruplaşmalarından biri bizim ordumuza atəş açır. Azərbaycan da dəqiq zərbələrlə qarşı tərəfi susdurub. Vəziyyətdə də özümüz nəzarət edirik. Sülh məramların arxasında gizlənib atəş açmaq da iş deyil, amma nə isə. Hələ sər video yayımlamışdılar ki, sülh məramlar Qara Qabağı tərk edir. Hər tərəfli blokadaya düşən Rusiyaya qayıtmaq da çasara tələb edir. Dünən McDonald's-ın Rusiyada olan 850 filialından danışım bəlkə. Ya da Rusiya bazarından çıxan Coca-Cola. Beləliklə Rusiya ərazisi sanksi almaqda birinci yerdədir. Müqayisə üçün deyim ki, ikinci yerdə olan İran'a 3616 sanksi verilib. Amma Rusiyaya 5530. Birazdan koronavirus da Rusiyadan tamam çıxsa eş təcrübəlməyəcəm. Yol xmadolu 149. Özə fikr verin Turkovac çıxandan sonra bu oldu. Virus baxıb ki, bayraqları hazırlayan vaksin düzəldilib qorxudan əriyib. Nəysə dostlar, cəmi 4420 aktiv xəstəmiz var. Ekranı tıklayın virus öldürək. Bu tempə davam eləsəy 2 həftə sonra mən virus haqqında keçmiş zamanda danışacağam. Mən danışmasam da üməl hökmən danışacaq.